Word-ü yeni öyrənərkən əmrləri yoxlamaq üçün bir çox hallarda hazır mətnlər üzərində işləmək lazım gəlir. Bir çox istifadəçilər bu mətnləri hardansa axtarıb kopyalayıb gətirsə də, əslində bu sadəcə bir neçə saniyəmizi alacaq bir işdir. Videonun davamını izləyərək Word-də hazır mətnlərin necə yaraldığını öyrənə bilərsiniz. Bunun üçün rand funksiyasını istifadə edirik. Bu söz ingilis dilində təsadüfi mənasını verən random sözündən gəlir. Funksiyanı mütləq bərabərlik işarəsi ilə başlatmalıyıq və rand sözünün ardınca mötərizəni açıp bağlamalıyıq. Daha sonra isə enter klavişini sıxdıqda bu funksiya bizə 5 dənə şablon abzas verəcək. Əgər abzasların sayının 5 yox, daha az və ya daha çox olmasını istəyirsinizsə, onda random funksiyasının mötərizəsi daxilində abzasların sayını qeyd etmək lazımdır. Əgər biz bura 3 yazsaq və enteri mötərizədən sonra bassaq, onda 3 abzasdan ibarət olan bir mətn verəcək. Əgər hər abzasda olan cümlələrin sayını da təyin eləmək istəyirsinizsə, onda abza sayından sonra vergül işarəsi qoyub hər abzasda olan cümlələrin sayının nə qədər olmasını istəyirsinizsə, onu yazırsınız. Daha sonra yenə mötərizədən sonra enter klavişinə basırsınız. Artıq birinci abzasda 7 cümlənin olduğu hissə olunur. Rand funksiyasından başqa bu işi görən Lorem funksiyası da mövcuddur. Onun da quruluşu eyni ilə Rand funksiyasında olduğu kimidir. Bu funksiyanı da yoxlaya bilərsiniz. Bu funksiyanın Rand funksiyasından fərqi odur ki, burada sizə latınca mətn təqdim olunur.